Görəsən Bakıda ilk dəfə kebab seti kimin ağlına gəlib? Kim fikirləşib bunu? Sualın cavabını tapdım. Sən demə o yer buraymış. Deyilənə görə Bakıda ilk dəfə münasib qiymətli və bol çeşidli set məhz burada verilib. Yəni bura sırf sərfəli kebab seti ilə məşhurlaşan ilk restoranlardan biri və bəlkə də birincisidir. Biz də 100 dəfə eşitməkdənsə bir dəfə görmək məntiqi ilə gəldik ki, o əfsanəvi kebabların dadına baxaq. Deməli 4 nəfərlik setə 6 növ qarışıq kebab, 4 köpüklü ayran, 3 məzə, 2 salat, puf çörək, fri kartof və fındıq lahmacun daxildir. Başqa sözlə, masada barmaq qoymağa yer olmur. Mən salatlardan pomidor salatını, məzələrdənsə haydarini çox bəyəndim. Acılı əzmə çox da acı deyildi. Yəqin ki, bu ağız dadı məsələsidir. Ola bilsin kiməsə görə kifayət qədər acıdır. Ümumi götürsək, kebabları dadlı idi. Tikə kebabı uşaqlar bəyənmədilər ki, əti biraz möhkəmdir. Toyuq kebabları möhtəşəm idi. Elə bil balıq əti yeyirsən. Lülə kebablarına da insafən söz yox. Əla hazırlamışdılar. Bu setin qiyməti 55 manatdır. Yəni 4 nəfərlik məclisdə adama 13 manat 75 qəpik pul düşür. Bir də diqqətimi nə çəkdi? Zalın tam dolu olması. Axşam saat 7-dən sonra burada yer tapmaq müşkül məsələdir. Məkan Nərimanovda, Russell Park otellə üzbəyüz yerləşir. Dostlar, kanalıma abunə olmağı və bol-bol şərhlər yazmağı unutmayın. İzlədiyinizə görə təşəkkürlər.